Antoinette Portis, fərqindəlik və anı yaşamaq haqqında möhtəşəm bir uşaq hekayəsi. Bu mənim ən sevdiyim küləkdir. Bu mənim ən sevdiyim yarpaqdır. Bu mənim ən sevdiyim quyudur. Bax bu. Çünki onu mən qazmışam. Bu mənim ən sevdiyim palçıqdır. Bu isə mənim ən sevimli soxulcanım. Bu mənim ən sevimli buludumdur. Çünki məhz onu izləyirəm. Bu mənim sevimli yağışımdır. Bu isə mənim ən sevimli qayığım idi. Bu mənim sevimli ağacımdır. Çünki bura mənim yerləndiyim yerdir. Bu mənim ən sevdiyim qoxudur. Bu mənim sevimli quşumdur. Və bu mənim ən sevimli mahnımdır. Çünki onu mən oxuyuram. Bu mənim ən sevdiyim qurtumumdur. Bu mənim ən sevimli dişləyimdir. Bu mənim ən sevdiyim dişimdir. Çünki o əksikdir. Bu mənim sevimli qucaqlaşmamdır. Bu mənim sevimli ayımdır. Və bu mənim ən sevdiyim indidir. Çünki səninlə sahib olduğum şeydir.